Lənkəran rayon prokurorundan mənim şikayətim və icra hökumətində bu olur. Heç əhəmiyyət vermirlər. Görəsən, Lənkəran icra hökumətinin başçısı Ali Qaraşovun və prokurorun fikri, məqsədi nədir? Kanalımıza Lənkəran rayon sakini Babayev Güloğlan müraciət edərək bildirir ki, o 2008-ci ildə Lənkəran rayonunda özünü bələdiyyə sədri kimi təqdim edən Mərdan Nəsirova 2300 manat pul verərək 6 sot torpaq aldığını, lakin daha sonra isə bu torpağın başqasına da əvvəlcədən satıldığını bildirir. Vətəndaş aldadıldığını bilən kimi məsələ ilə bağlı aidiyyatı qurumlara və müraciət etdiyini, lakin aidiyyatı qurumların işi düzgün araşdırmadığını bildirir. Vətəndaş ölkə başçısı İlham Əliyevə müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Hörmətli cənab prezidentimiz, mən Babayev Güloğlan 2008-ci ildə Lənkəran rayonunun Lüvəsər bələdiyyəsinin sədri kimi özünü təqdim edən Mərdan Nəsirova 2300 manat pul verdim, 6 sot həyətlərin torpaq alınmaqdan ötürüm. O da mənə torpağı ayırdı, verdi və müxtəlif sənədlərindən biridir. Sonradan mənə məlum oldu ki, bildim bu torpaq başqasının torpağıdır, başqasının adındadır və həmin torpağı mənə ikinci dəfə satmışdır, daha düzlük yolu ilə. Bu barədə mən ona dəfələrlə müraciət etdim və ondan şikayət edəcəyimi bildirəndə o mənə bildirdi ki, sən şikayətlə prokuror baxmalıdır, o da baxmaz. Ona görə prokuror mənim dostumdur, prokuror qonaqlarını mən yola salıram. Kimə şikayət edirsən ki, xeyri yoxdur, bu mənim peşəmdir. Və bu barədə mən Lənkəran rayon prokurorluğuna, polisə, icra hökumətinin başçısına dəfələrlə şikayət etsəm də əfsuslar olsun, heç bir araşdırma aparılmadı. Yalnız izahatlar alınır, qurtardı. İcra başçısı Talib Qaraşov sərəncam verdi ki, məsələ həllini tapsın. Hansı ki, Talib Qaraşovun verdiyi sərəncam heç kabinetdən qırağa düşmədi. Heç bir təsdiqini tapmadı. Polis şöbəsini olmuşam. Rayon prokurorluğunda yalnız izahatlar alınır, əməli bir tədbir yoxdur. Bu barədə mən dəfələrlə sizə, Respublika Baş Prokurorunun ünvanına da şikayət etsəm, Ədliyyə Nazirinə şikayət etsəm də Lənkəran rayon prokurorluğuna mənim şikayətim və icra hökumətində bu olur. Heç əhəmiyyət vermirlər. Görəsən, Lənkəran icra hökumətinin başçısı Ali Qaraşovun və prokurorun fikri, məqsədi nədir? Xalqı yalnız bunun bir yolu var ki, özlərinin vəzifədə qalmaq, var dövlət yığmaq və xalqı sizin əleyhinizə, hakimiyyətin əleyhinə, üsyana qaldırmaqdır. Bunun başqa bir yolu yoxdur. Yalnız sizin göstərdiyi etimadə xəyanət edirlər. Cənab prezident, sizdən xahiş edirəm bu barədə lazımi orqanlara sərəncam verəsiniz və tədbirlər görmənizə, köməklik etmənizi xahiş edirəm. Bəli, başdan ailəmiz adından sizə minnətdarlığımı bildirirəm.